Ötən gün ABB, Access Bank, Express Bank, Yellow Bank və digər bankların müştərilərinin kart hesablarından vəsaitlər yoxa çıxıb. Bu bankların ortaq cəhəti odur ki, hamısı Azərikart Processing mərkəzinə bağlıdır. Azərbaycan İnternet Forumunun prezidenti Multimedia Mərkəzinin direktoru Osman Gündüz belə bir açıqlama verib və qeyd edib ki, ABB problemi üçüncü tərəf provayderi ilə bağlı texniki nasazlıqla izah olunur. Azərikart baş verənlərin banklar arası hesablaşma fayllarının emalı zamanı yarandığını, lakin səbəbin Azərikartdan asılı olmadığını bildirib. Mərkəzi bank isə hadisənin kiber müdaxilə deyil, texniki səbəbdən baş verdiyini, ödəniş infrastrukturunda problem olmadığını açıqlayıb. Amma problemin kökü və məsuliyyət indiyə qədər açıqlanmayıb, hansı ki, ictimai etimad baxımından ən vacib məqam da elə budur. Bəs bu oğurluqdur, yoxsa sistem xətasıdır? Banklardan əldə olunan məlumatlar, müşahidələrin və Mərkəzi Bankın açıqlaması göstərir ki, baş verənlər böyük ehtimalla kiber hücum deyil. Silinmələr təsadüfi deyil, real əməliyyatların təkrarıdır. Vəsaitlər dərhal geri qaytarılır. Balanslar avtomatik bərpa olunur. Bu, oğurluğun yox, duplikasiyanın olduğunu göstərir. Yəni, pul aparan kənar yaxud kiber müdaxilə deyil, bankların öz informasiya sistemidir və belə olan halda da təbii ki, bu informasiya sistemi necə deyərlər, əsas günahkardır.